Abiler ve Cenablar. Talk show'un aparıcısı Nurhane Güler. Akşamınız hayır olsun. Akşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları, xoş gördük hər birinizi, auditoriyada əyləşən qonaqlarımız, hər biriniz xoş gəlmişsiniz, akşamınız xeyir olsun. Dəyərli qonaqlarımız var bugün, xoş gəlib, səfa gətiriblər, çox hörmətli millət vəkilimiz Qənirə xanım Paşayeva bugün bizimlədir. Qənirə xanım, xoş gəlmişsiniz, akşamınız xeyir olsun. Respublika Qadınlar Cəmiyyətinin sədri müavini Vəfa xanım Abbasova bugün bizimlədir, xoş gəlmişsiniz Vəfa xanım. Bugün Elmi Tibb Mərkəzindən psixoloq həkimimiz Zarina xanım bizimlədir. Xoş gəlmişsiniz, axşamınız xeyir. Və Tahir müəllim Əlirzayev bizim çox hörmətli hüquqşünasımız. Axşamınız xeyir olsun, hər biriniz xoş gəlmişsiniz. Qənirə xanım, necəsiz? Çox sağ olun, mən də həm sizi, həm ekran başında bizi izləyən bütün dəyərli tamaşaçılarımızı salamlayıram. Onlara axşamınız xeyir olsun deyirik. Və yəqin ki, bugün çox ciddi bir mövzunu müzakirə eləyəcək ki, bu bizim... Mən artıq yüzlərlə də demək istəmirəm, minlərlə insanımızı narahat edən və mən düşünürəm ki, o minlərlə insanımızı isə düşündürən məsələ olmalıdır. Ona görə bugünkü bu mövzuya sadəcə bu problemdən əziyyət çəkənlər deyil, gələcəkdə bu problemdən əziyyət çəkmə ehtimalı daşıya biləcək bütün insanlarımız, bütün ailələrimiz diqqətlə dinləməlidirlər. Çünki bəzi məsələlərin zamanında yol verilən xətalar, ailələrin yol verdiyi xətalar, nikaha girən şəxslərin yol verdiyi xətalar sonra çox ciddi problemlərlə üzləşir və bunun isə ən çox əziyyətini çəkən körpə uşaqlardır. Buna görə də millətin gələcəyi olan körpə uşaqlarımızın, əziyyət çəkən travmalı körpə uşaqlarımızın artmaması üçün bu verilişi diqqətlə dinləmələrini, diqqətlə izləmələrini, düşünmələrini və hər bir insanımızın özünə nəticələr çıxarmağını istəyirəm. Təşəkkür edirəm. Biz artıq neçə gündür ki, əziz tamaşaçılarımız elan da vermişik sizlərə ki, alimentlə bağlı bizə çoxlu sayda müraciətlər var. Tahir müəllimlə də bu barədə dəfələrlə söhbət etmişik. Tahir müəllim də bilir, bizə olunan müraciətlərin arasında daha çox xanımlardır, övladları ilə bir övlad, iki övlad, üç övlad və onlar artıq illərdir. Eləsi var ki, illərdir aliment ala bilmirlər və övladlarını tək böyüdürlər və belə deyim də, hətta çıxış yolla müraciət eləyən xanımlarımız da var ki, məsələn, aylardır, keçmiş həyat yoldaşından xəbər də yoxdur. Bakıdadırmı, ümumiyyətlə, Respublikadadır, yoxsa Respublikadan kənardadır. Nə xəbər var, nə bir şey. Bu xanım öz uşağını təkcə böyütməyə məhkum olunub, belə deyək. Və bugün də studiyamıza, bax, elə o xanımlardan dəvət etmişik. Bax, bu xanımlarımız Azərbaycanımızın müxtəlif bölgələrindən bugün çıxış yoluna gələn qonaqlarımızdır. Xoş gəlmişsiniz, mən sizin hər birinizə söyləyirəm. Bilirəm, problem yaşayan insanlarsınız. Övladınızı tək böyüdənlərsiz, əlimizdən gələn elə bilirəm ki, köməyi sizdən əsirgəməyəcəyik, təkcə çıxış yolu yox, çıxış yolunun həmçinin ekspertləri. Buyurun, Tahir müəllim. Xoş gördük anınızı. Mən də qeyd etmək istəyirəm ki, cəmiyyətimizdə artıq alimentlə bağlı məsələ, nikahın pozulması ilə bağlı məsələlər artıq qlobal bir hal alıb. Aliment tələbi artıq məhkəmələrdə baxılan işlərin az qalır üçdə birini təşkil edəsin. Çoxalıb, aliment tələb edən işlər çoxalıb, boşanmaların sayı çoxalıb. Hökumət qərarlarının icrasında da gələcək olur. Xüsusi ağır yer tutur. Yəni, icra olunmayan məhkəmə qətnamələrinin bir hissəsini deyil aliment ilə bağlı icra vərəqələrdir. Amma mən son dövrlər ümumiyyətlə, bu alimentlə bağlı məsələ mənim çox ağırlı yerimdir. Çünki aliment ödənilməlidir. Aliment ərin arvadı ödəniləcək məbləq deyil, uşağa ödənilən məbləqdir. Bunu çox səhv salıdır. İndi mən özüm üçün son dövrlər bir şeyi aşkar eləmişəm ki, deməli, bəzən ər arvad arasında uşağın kimdə qalmaması ilə bağlı mübahisələr olur. Son dövrlər bu çox alıb. Mən əvvələr elə bilirdim ki, doğrudan da ata və yaxud da ana doğrudan da uşağı istəyir ki, uşaq onunla qalsın, ona daha yaxşı baxsın. Amma son dövrlər görəm ki, bu uşağı tələb edən, uşağın onun yanında qalmasını tələb edən kişilərimizin sayı çoxalır. Amma bu heç də, hörmətli aparıcı, bu heç də
uşağa yaxşı baxmaq, uşağa diqqət göstərmək deyil. Çox təəssüf ki, bəzi hallarda aliment ödəməmək üçün uşağın onun yanında qalmasından ibarət olur. Çox doğru. Bu mübahisələr məni çox təsirləndirir ki, ata olaraq, yəni aliment ödəməsin deyə uşaq deyir ki, qoy mənim yanımda qalsın. Ötən həftə elə biri var idi bizim verilişimizə müraciət eləyən. Ümumiyyətlə uşaq ona yaxın getmədi. O da uşağa yaxın getmədi. Uşağa yaxın getmir Tahir müəllim. Uşağını həsrətində olan bir ata bir uşağı qucaqlayar, bir iyiliyər, qoxlayar. Uşağa yaxın getmir amma deyir mən uşağımı istəyirəm. Nuranə xanım, bunun iki tərəfi var. Biri hüquqi tərəflər var. Biz danışacağıq. Bir də məsələnin mənəvi tərəfləri var, əxlaqi tərəflər var. Mən çox təəssüf edirəm. Mən o günləri yaxşı xatırlayıram ki, biz təxminən 30 il əvvəli deyirəm, çox da uzaq olmayan illəri deyirəm ki, belə bir hadisə baş verərdisə, əgər kimsə boşananda öz evladına baxmaqdan imtina edərdisə, aliment verməmək nə deməkdir? Aliment verməkdən imtina etmək, öz evladına kömək etməkdən, yardım etməkdən, baxmaqdan imtina etmək deməkdir. Bunun adını açıq və bir mənalı qoymalıyıq. Bəzən deyirlər, filan kəs aliment verməkdən imtina edir. Məncə biz ifadəni düz ifadə etsək, düz işlətsək, cəmiyyətdə bunun reaksiyası da başqa olar. Aliment verməkdən imtina etmək, bütün cəmiyyətimizə səslənirəm, aliment verməkdən imtina etmək deməkdir ki, o adam öz evlatlarına baxmaqdan imtina edir. Vəssalam. Ona görə də bir zaman vardı ki, belə insanlar hətta istəsələr belə bunu etməkdən çəkinərdilər. Çünki cəmiyyətimizdə belə bir normalar vardı. Bu insanlar çox mənfi baxardılar bu insanlarda. Kimlərsə hətta dostluq edəndə, yoldaşlıq edəndə, hansısa bir münasibətlərdə mütləq mənfi yanaşardılar ki, flankəsə bax, öz evladına baxmır. Flankəsə bax, evladına kömək eləmir. Nə olsun xanımından ayrılıb? Axı o evladları xanım atasının evindən gətirməyib ki, o evlatlar onların ortaq nikahından dünyaya gələn evlatlardır. Amma çox təəssüf ki, cəmiyyətimizdə, mən bunu niyə deyirəm? Hüquqi tərəfləri deyəcəyik. Amma mən istəyərəm bizim cəmiyyətimizdə o bir zamanlar olan yanaşmanı itirməyək gəlin. Bəli, öz evladına baxmaqdan imtina edən yaxşı dost ola bilməz. Öz evladına baxmaqdan imtina edən dostun da qədrini bilməz. Heç kəsin qədrini bilməz. Öz evladına dəstək olmaq istəyən, onun olmaq istəməyən, ona yanında olmaq istəməyən, hətta dövlətin ona ayırdığı vəsaiti verməkdən imtina edən insanın əxlaqi dəyərlərində ciddi problemi olduğunu düşünürəm. Ona görə bu məsələlərə biraz daha sərt yanaşmalıyıq. O ki, qaldı məsələnin hüquqi tərəflərinə. Hüquqi tərəflərində burada bizi narahat edən bir çox məsələlər var. Siz bilirsiniz ki, dekabrda biz qanunvericilikdə yeni dəyişikliklər edirik. Bu dəyişikliklər nədən ibarət idi? Ən çox problem necə? Problemin mənzərəsini mən sizə Tahir müəllim gündə rastlaşır, siz rastlaşırsınız. Bir az da açaq insanlara. Aliment təyin olunduqdan sonra iki cür proseslər gedir. Ya onlar, qarşı tərəf ondan şikayət verir. Məsələ, məhkəmə instansiyasına keçir. O şikayət verilmə müddətində o qərarı yerinə yetirilməsi durdurulur. Qadın bir neçə ay bundan zərər çəkir. Çünki o ala bilmir və evlatlarını yaşatmalıdır. İkincisi, bu dəhşətlisidir. Məsələn, nə məhkəmənin qərarından şikayət vermir, sadəcə alimenti verməkdən imtina edir. Və imtinanı da müxtəlif cür olur. Bəziləri deyir ki, məsələn, hansısa şirkətdə işləyir, adam işləyir, adı yoxdur şirkətdə amma. Əmək haqqı alır, amma onun adı rəsmi işçi getirir. Xanım da bunu deyir, sübut edə bilmir ki, hamı bilir ki, bu adam harada işləyir, nə işlə məşğul olur və s. Onun adı rəsmi getmədiyinə görə onu alimentə cəlb eləmək çətin olur. Bəziləri verməkdən imtina edir, imkanım yoxdur və s. və s. və s. Problem ona gətirib çıxarır ki, qadınlar bəzən aylarla bu məhkəmə qərarlarının icrasındakı ona kəsilən alimentin, yəni evlat üçün kəsilən alimenti ala bilirlər. Amma mən buradan məhkəmə icraçılarına da səslənirəm. Və bu sabah hamımızın yaxınımız ola bilər. Hamımızın evladımız da ola bilər, yaxınımız da ola bilər. Mən düşünürəm ki, məhkəmə icraçıları bu məsələlərdə sözsüz ki, birincisi qanunun yanında olmalıdırlar. İki, əziyyət çəkənin yanında olmalıdırlar.
bəzən orada da müəyyən boşluqları görə bilirdik. Ona görə nə getdi qanunvericilikdə? Həmin dəqiqə dekabrda gedən qanunvericiliyə dəyişikliklə məhkəmə qərarı elan olunduğu andan onun qüvvəyə minməsi məcburidir. Yəni, məhkəmə qərar verirsə ki, bacımız, məsələn, aliment almalıdır, aliment kəsilir və s. O alimentin yerinə yetirilməsi həmin andan etibarən məcburidir. Yəni, məhkəmə icraçıları bəli, bunu yerinə yetirməlidirlər. Mən istəyərəm, mən ümid edirəm və çağırıram ki, məhkəmə icraçılarımız qanunun edilən bu dəyişikliklə onlara biraz da daha geniş, hüququ pozulanlara kömək etmə imkanı verən bu dəyişikliyi doğrudan da onları müdafiə etmək üçün istifadə edəcəklər. Çünki əgər bu olunmazsa siz nə qədər yaxşı dəyişiklikləri eləyirsiniz, eləyin. Baxın, bu məsələnin cinayət, əgər siz bilirsiniz, indi alimentdən ödəməkdən imtina etmək həbsə qədər gedib çıxa bilir. Yəni, bunlar hamısı qanunvericiliyə edilmiş dəyişikliklərlə gəlib bu vəziyyətə çıxdı. Çünki niyə? Göründü ki, problem dərinləşir və bu problemdən çıxış yolu olaraq daha sərtləşdirmək mexanizmləri, daha da ciddiləşdirmək, sərtləşdirmək bu məsələlər ortaya çıxdı. Amma bu qərarların yerinə yetirən orqanında mən düşünürəm ki, bu istiqamətdə fəallığı daha da artmalıdır. Amma məsələnin ikinci tərəfi də var. Biz bunun parlamentdə bir dəfə qaldırıldı bu məsələ. Söhbət ondan gedir ki, bəzi adamlar mənim iş yerim yoxdur. Bayaq dedim, öz işləyir, bəzənə də yaxşı pul da qazanır. Biznesinə məşğuldur, adı heç yerdə getmir. Amma ona rağmen aliment verməkdən də imtina edir. Çoxları var belə. Alimentin əmlakı yönləndirmə, uzun müddət aliment ödəməmənin bu, bəzi ölkələrin praktikasında var. Mən düşünürəm ki, əgər vəziyyətdə müsbət, yəni bu son dəyişikliklərdən sonra müsbət dinamikada dönüş olmasa, yaxın gələcəkdə bu səslər ki, artıq ucalmağa başlayır və parlament tribunasına da seçicilərin, hüququ pozulanların təklifləri olaraq gəlir ki, o zaman gəlin uzun müddət imtinadan, məsələn, adam deyir, mən işləmirəm, pulu haradan alım, cip maşın sürür. Ha, bunun doğrudan da rəsmi şiiri yoxdur. Amma bu pul qazanır, bunun bu qədər əmlakı var, hər şey var və s. Amma deyir, iş yerim yoxdur və onu icraya yönətməkdə də problem var. Yəni, bu təkliflər, bilirsiniz nədən yaranır? Bu təkliflər o qadınların çarəsizliyini gördüyünüz zaman çarəsizdir. Baxın, mən rayondan gəlirəm. Qadın gəlib, iki uşaq da yanında. Bu qadını atıblar çölə rəsmi. Və iki uşağa da gözünün yaşına da baxmadan atıblar. İndi mən sizə dəhşətli tərəfə danışacağım. Mən şəxsən bu ailəyə özüm kömək etmək istədim insanı tərəfdən. Digər tərəfdə ananı dəvət elədim. Qadındır. Qadını ən azı o anlayar deyə. Mən deyirəm ki, bilirsiniz, bunlar indi ayrılıb, ola bilsin, yola getmir və s. Amma ortada uşaqlar var. Bu aliment ödəmək lazımdır. Siz də anasınız, evladınızla bunu danışın və s. O ananın dönüb dediyi söz, mən yəqin ki, uzun müddət qulaqlarımda cingiləyəcək. O dedi, Qənirə xanım, biz indi düşmənimizə pul verəcəyik. Biz indi düşmənə, onlar bizim düşmənimizdir, dedi. Biz indi onlara pul ödəməliyik. Mən biraz belə baxdım, dedim ki, ana, o uşaqlar var, o qızı gəlin gətirəndə atasının evindən cehiz gətirmişdi. Yox, dünənə qədər o uşaqlar harada doğulmuşlar da böyüyürdü. Axı, o sənin qanını da daşıyır, o sənin də nəvəndir. Sənin soyadındır, soyadın. Siz indi o ailə ilə düşmənə çevrilibsiniz, bir-birinizi istəmirsiniz. Amma bu uşaqlar günahkar deyil. Bu dünyaya gələn uşaqlar günahkar deyil. Bəs bu uşaqlar ortada qalsınlar. Yazığınız gəlmir, bu uşaqlar gələcəkdə sizi necə xatırlayacaqlar? Amma bəzən bunu belə anlamayan, bunu belə başa düşməyən, anlamayan insanlara da rast gələ bilir. Ona görə qanun qarşısına cavab verməlidir onlar, anlamayanlar. Təbii ki, sərtləşdirmə, mən heç vaxt istəmərəm, hər şeyin yaxşı bir yolla həllini istəyərəm. Amma şəxsən mən sərtləşdirmənin bugün ən qatı tərəfdarlarından. Niyə? Çünki qadınlar, bax bu cür bacılarımız gəlir, deyir kömək elə. Neyin yəsən? Zəng edirsən məhkəmə icraçısına. Axı, bu aliment sizin başqa hüququ yolunuz yoxdur. Millət vəkili ola bilərsiniz, amma sizin də səlahiyyətləriniz var. Səlahiyyətlərinizdən kənara çıxa bilməsiniz. Məktub yazırsınız, soruğu göndərirsiniz, zəng edirsiniz. Qənirə xan deyir, axtarırıq.
bu adam aktarır eləməkdən verir, aktarır. Yaxşı ki hansı da itib. Amma bu uşağı ana gətirib, bu acdır. Bunun neyin qalacaq mən, yeri yoxdur. Və siz, sizin gözünüzə körpü uşaqlar baxır. Və siz özünüzü elə çarəsiz hiss edirsiniz ona kömək edə bilməyəndə. Ona görə də mən düşünürəm ki, cəmiyyətimiz artıq bu barədə çox ciddi şəkildə düşünməlidir. Çünki bu problem artır. Boşanma da artır, problem də artır və biz bundan artıq cəmiyyət olaraq hər istiqamətdə hüquqi, mənəvi, əxlaqi çıxış yollarını da axtarıb tapmalıyıq. Təşəkkür edirəm geniş çıxışınıza görə Qənrə xanım. Reklamlardan sonra davam edəcəyik əzizlərim. Reklamlardan sonra talk show'umuz devam edecek. Etməyimizi istəyirik. Əziz tamaşaçılarımız, bugün bizim studiyamızda olan qonaqlarımız, bax bu xanımlar görün hansı rayonlarımızdan gəliblər, hansı bölgələrimizdən, Gəncədən gələn var, Şəkidən iki nəfər xanım gəlib, Lənkərandan, Ağdamdan və Astaradan gəliblər. Və bu xanımları bugün çıxış yolunun studiyasına gətirən nədir? Düzdür, boşanıblar, ayrılıblar, arada nəsə nifak olub, biz onlara toxunmuruq, dəymirik. Amma siz kişilər, o evladların ataları, siz əgər övladınızın o aliment haqqını vaxtlı-vaxtında versəydiniz, mən indi bir-bir onlardan sizin adınızı, soyadınızı, atanızın adını, yaşadığınız yeri, yurdu, kəndi soruşacağım. Xoşunuz mu gələcək, onu efirdən səsləndirəcəm. Sizin qohumlarınız bunu eşidəcəklər, dostlarınız eşidəcəklər. Axı onların haqqını vermirsiniz, ona görə bura gəlirlər. Niyə bu vəziyyətə gətirib çıxardırsınız? İndi bir-bir soruşacağım, xanımlardan deyəcəklər. Mikrofonu götürün, zəhmət olmasa. Götürün, siz də görün hansınızdadır mikrofon, sizdədir. Zəhmət olmasa söyləyin həyat yoldaşınızın, keçmiş həyat yoldaşınızın adını, soyadını, harada yaşayıb. Seydəmir Miribəzoğlu. Bakı şəhərindən, Abşura rayonu Hükməli qəsəbəsindəndir. Üç uşağım hal-hazırda var, üçü də qızdır. Dəfələrlə yalvarmışam, nəyə gücün çatır uşağa pul yolla, deyib, işləmirəm, xəstəyim. Amma ki, halbuki 2013 arasında, 2012-13 arasında mən axtarışa çıxdım ailəsində. O son dəfə üçüncü uşaq ana bətində olanda bildirib ki, mən Rusiya Federasiyaya gedirəm. Yer eləyəcəyəm, gəlib sizə aparacaqam. Sizə dedik, bəli. Gələcəm. Bəli, telefon vasitəsində. Öncə üçüncü uşağı ana bətinə tək dəhana gətirdim. Sağ olsun, Lənkəran icra başçısı. Siz Lənkərandan gəlmişsiniz. Bəli, bu günə kimi də, yəni mən yenə deyirəm, 3-4 gün bundan öncə zəng elədim, dözmədim. Seydəmir, pul yolla, nə olar? Mən bu kişi, o qadının ayağına gəlirəm, çatdıra bilmirəm. 4 ildir mən küçələrdəyəm. Ata humanistində yaşayandan sonra darısqoloğa görə məni küçəyə, nəysə, hamısı onun ücbatından. Neçə ildir vermir artıq? 2013-dən. Sizin onun telefon nömrəsi var, var sizdə? Siz zəng edəndə açır mı telefonu, danışır sizlə? Artıq açmıyor, 2 gündür üst-üstə zəng edirəm, bildirmək istəyirəm ki, mən səhnəyə çıxıram, nə bəs, yol göstərsən, qız uşağıdır. Uşaqlarını axırıncı dəfə nə vaxt görüb? Lənkərana gəlib son dəfə, 2014 arası. Sadəcə bir gün gəl, bu çəkilişlə bağlı olub. O, başqa bir kanalda işləyir. Seydəmir çox gözəl, hamısı tanıyır ki, harada işləyir. Hal-hazırda başqa bir qonşu kanalların birində işləyir. Bir də adını, soyadını deyin. Bir də mənə şər atır. Deyir, mən çox sözlər deyərəm. Üzr istəyirəm ifadəyimə görə. Subut eləyəcəyim. Bir uşaq mənimdir, iki uşaq mənimdir. Mən hətta bunu Ədilə Nazır, sağ olsun Fikrət Məhmədovla görüşmüşəm. Bildirmişəm. Buyur, gəldi anacı götürün. Xanım, istəyirəm sizin, sizin o şəxsi həyat yoldaşınız keçmiş, o sizin ilk nikahınızdır və yaxud da onun ilk evliliyidir mi? Yox, üzr istəyirəm, mən bacım yoldaşı Ağdamda şəhid olmuşdu. Mən o uşaqların 3 uşağı vardı, onun ücbatında gəldim bacıma kömək edim. Haradasa qab yudum, nə yedim, uşaqları xatır, uşaqları çörəyə qazandı, bacıma dayaq olmağa. O mənə rast gəldi. Yox, ilk həyat yoldaşım. Yox, ilk həyat yoldaşım, yəni... Deyil. İkinci həyat yoldaşınızı da sizə bir uşağınız var. Sizin ikinci həyat yoldaşınızsınız. Üzr istəyirəm, ilk həyat yoldaşımı ailə qurmuşdu mənə. Mən işitdim ki, o evlidir. Özüm-özüm uzaqlaşdım, bədbəxt olmayayım. Övladınız olmadı ki? Xeyr, xeyr, yox. Xanım, bəs bu yoldaşınızın birinci ailəsi var? Bəli, var. Necə var? Bəs siz bilirdiniz ki, onun birinci ailəsi var? Bəli, bilirdim. Hətta onun qardaşına da yaxın qapıma gəldi. Mən Səbəskədə yaşamışdım, kirədə qalmışdım. Bildirdim, Mirmarim, xahiş edirəm, böyük qardaşsın da, yəni qayınsam.
xahiş edirəm, mənə düzün de. Sənin gəlinin xəstədir, dedi, bəli xəstədir. Yoldaş da bunu bildirib ki, ailəm xəstədir. Üzr istəyirəm, mən sənlə yox, qeyrisində də olmalı, ailə qurmalı. Xanım, üzr istəyirəm, sizin bax birinci qanunlu nikahınız yoxdur, belə başa düşürəm ki. Bax, siz bir uşaq, üç dənə də uşaq var ortada. Bir uşağınız oldu. Əgər bu problemlər yaşanırdısa, ikinci, üçüncü. Birinci uşaqda o şirkətdə işləyirdi, türklərlə. Bildirir ki, sənin büyüğün sabah zaks eləyəcəm. Sonra o, həmin işdə oğruluq oldu. Bunun da elə bir... Bacım, birinci uşaqla ikinci yani uşağın, sonra... üçüncü uşağın arasında hesablasaq 9 aydan illər keçir. Birincidə sənin qanun nigahın olmadı. İkinci uşağı niyə dünyaya gətirdin? Bildirdim, o bilirsiniz necə? Hələ İkinci uşaqda o bilirdi. Deyirdi, mənim imkanım da, neynisən elə, get, uşaq ancaq dünyaya gəlməsə. Mən kimə yaxınlaşmam, mən tək dana, heç kəsi Bakıda tanımırdım. Mən hətta onda bilirsiniz hara yaxınlaşdım, prezident aparatına. Xanım. Söyləmək istəyirəm. Hətta bu bir insanın... Konkret həyat üçün deyil. Mən bu çağırışı dəfələrlə həm öz seçildiyim rayonda insanlarla görüşəndə, həm televiziyada, həm parlamentdə səsləndirmişəm. Buradan yenə üzümü tuturam. Birincisi, atalara, analara üz tuturam. Və bu məsələni ciddi düşünməyə çağırıram. Evladınızın rəsmi nigah bağlanmadan toyu çalınıb, qapınızdan çıxmasına icazə verməyin. Rəsmi nigah olmadan biz aparırıq 10 gün sonra buna nigah kəsəcəyik. 15 gün kəsəcəyik deyirlər. Bəzən 15 gün olur 55 gün. 55 gün 155 gün. Kiri yoxdursa bəzən adam heç eləməyəcək. Bəli, ona görə ən yaxşısı ondan ibarət ki, ümumiyyətlə rəsmi nigah olmadan o qız atanın evindən çıxmamalıdır. Rəsmi ən gözəli budur. Bu atalar sığortadır. Çünki söhbət insanın hətta yaxşılığından, pisliyindən də getmir. 15 gün, 20 gün keçdi, bir qəza oldu, bir hadisə oldu. Yoxdur bu adam həyatda. Bu rəsmi nigah, bilirsiniz, hüquqların qorunması üçün sabah o qızların hüququ o nigahla qorunur, rəsmi nigahla. Açıq deyək, mən dinimizə çox sayğım var, çox sevgim var, amma dini nigah hüquqları rəsmi qanunu hüquq dövlətində qorunmur. Etmir axı, düzdür. Molla deyir, bəzilərdə deyir, molla kəbin kəsmişdi. Axı, mollanın kəbini, hüququ dövlətdə hüquqları qorunur. Rəsmi dövlət nigahı qoruyur. İki qızlarımıza üst tuturur. Bax, burada danışan bacılarımızın, gözəl, dəyərli bacılarımızın söhbətləri onlara bir dərs olmalıdır. Biz hər bir şeyi eşidəndə özümüzə ibrət dalırıq da nəyisə. Qızlarımız da düşünməlidir ki, rəsmi nigah olmadan ailə olmamalıdır. Rəsmi nigah olmadan belə bir hadisə olubsa, amma əgər bu adam bir uşaq dünyada varsa və rəsmi nigah kəsməkdən imtina eləyirsə, deməli, bu artıq sizə bir ciddi siqnalın əsasını qoyur. Ona bizim görə, xanımlar da inanırlar. Biz bacımıza əlimizdən nə gəlir, kömək eləməyə çalışarıq, onun həyatını anlayırıq. Yenə deyirəm, vurğuluyuram, bu günləri üç uşaq, üç qız. Həm də üç qız uşağı əziyyət çəkir. Böyüyün neçə yaşı var? Böyüyü 5-ci sinifdədir. Mən də birincisi oğlanın özünü, həyat yoldaşını, ailəsini çağırırıq. İndi bizim vəkilimiz də buradadır. Deyir, məhkəmənin qərarı var 2013-dən, deyilmi? Sənətləri var, o məhkəmə qərarının icrası ilə bağlı məsələləri biz sizdən götürərik. Götürəcəyik. Biz də bununla bağlı rəsmi qurumlara, mən millət vəkili olaraq müraciət yazacağım şəxsən. Sizə kömək üçün görək, niyə 2013-dəki məhkəmə qərarı bugünə qədər heç icra olunmur? Çünki 4 illik məhkəmə qərarına söhbət gedir. Bu məsələdə bir addımlar atılmalıdır. Çünki 3 qızın həyatı o kömək elədi, bu kömək elədi, biraz o kömək elədi, biraz hətta artıq sözlərdə danışır ki, o 2 uşaq mənim deyil, bu artıq ciddi bir sözdür. Nurayna xanım, bu bizim ağır məsələmizdir və mən insanlardan xahiş edirəm. Evlənəndə bir-birinə çox gözəl sözlər deyən adamlar boşananda bir-birlərinə hər ləkəni yaxmaqdan çəkinə bilməməsi, bu əxlaq problemidir. Bu mənəviyyat və mədəniyyat problemidir. Və bizə yaraşmayan bir şeylərdir. Bizim Azərbaycan kişilərinə yaraşmayan ikinci, bir şeydir. Qadına da yaraşmır, kişiyə də. Siz ayrılırsınız, normal mədəni insanlar kimi ayrılın. Üstəlik ortada uşaqlar varsa, sizin hər ikiniz üçün o uşaqların gələcəyi önəmli olmalıdır. Və siz hətta bəzi məsələlərdə münasibətlərinizi və s. o çox pis şəkildə göstərməməyə
çalışmalısınız. Amma çox təəssüf ki, bizim digər bir bəlamız var. Boşanan ailələr adətən %90-dan uşaqlarda